Sosial şəbəkələrdə ərəb turistlərin qeyri-insani davranışları müzakirələrə yol açıb, söhbət ərəblərin quşlara qarşı qəddar davranışından gedir. Ekologiya və Təbii Sərvətlər Nazirliyində fakt araşdırılıb. Ekoloji Təhlükəsizlik Xidmətinin rəisi Hikmət Əlizadə ATV xəbərə bildirib ki, göyərçinlərlə ov edən ərəb turistlər cərimələnib. Xatırladaq ki, ərəb ölkələrindən gələn turistlər Qax rayonunun Acınohur ərazisində çadır quraraq özlərinə məxsus şahin quşlarına təlim keçib, onları dronun arxasına bağlayıb uçurdaraq əyləniblər. Bu zaman bir neçə quş tələf olub. Təyyarənin arxasına quşu bağlayıblar ki, şahin onu nə bilim ovlayacaq, indi nə qarayacaq. Göyərçini bağlayıb uçurdular. Şahin də bunu... Canlı canlı ölür də bu. Yerdə süründü, süründü. Canlı canlı öldürməkdən bunlar zövq alır. Aparılan monitorinqlər zamanı ərəb ölkələrindən gəlmiş turistlərin Qax rayonunun Acınohur ərazisində mülkiyyətçinin razılığı əsasında istirahət məqsədi ilə çadır qurduqları və özlərinə məxsus şahin quşlarına təlim keçdikləri qeydə alınıb. Təlim zamanı ev quşlarından, daha dəqiq desək göyərçindən istifadə edilməsi və onlarla rəhimsiz rəftar aşkar edildiyindən bununla bağlı həmin şəxslərə qarşı inzibati xətalar məcəlləsi müvafiq maddəsi ilə cərimə tətbiq olunub.